sizi her yerde terennüm edeceksiniz. Siz şehit adı taşıyan bir məktəbin, xələc kökü olan bir milletin, eyni zamanda siz 21. əsrin vətən keşikçisi, elm, sənət, demək olar ki, Azərbaycanımızın hər sahəsində öz sözün deyən bir gənclik olacaqsınız. Biz bunu sizdən gözləyirik. Bax, sizin bugün topladığınız ballar, sizin bu 22-23. Tədris ilində əldə etdiyiniz nailiyyətlər bizim kollektivin uğurudur. Sizə dərs demiş, ana vətən kəlməsini yazdırmış, sinif müəllimindən başlayan və bugün son zəngin sədaları altında sizi bu doğma ocaqdan, mən deyərdim, sevinç və kədər hissi ilə yola salan əziz müəllimləriniz bugün həm sevinir, həm kövrəlir. Sevinirik. Bax, sizlər yetkin gənclik adlı bir körpünü keçib həyatın enişinə, yoxuşuna qədəm qoyursunuz. Eyni zamanda siz valideynlərin arzu ümidlərisiz. Mən xüsusilə bizim oğlanlara üzümü tutub deyirəm. Sizin boynunuzda, çiyinizdə şəhidlərin, qazilərin qan davası var ki, onu siz bütünlüklə Azərbaycanımızı ermənisiz edəcəksiniz. Və mən o arzu ilə sizə yaxınlaşıb deyirəm, böyük türk dünyasının ulu türkü olan Xəlil Rza Ulutürk deyirdi, şöyle versin bu Ləlmərcan, ermənisiz Azərbaycan. Mən sizə o ömrü arzulayıram, o vətəni arzulayıram, o Azərbaycanı arzulayıram. Eşk olsun sizlərə.